Hörmətli media nümayəndələri, sizin namınızı Azərbaycan Respublikasının Nazirlər Kabineti yanında operativ qərargahın növbəti briefingində salamlayıram. Bildiyiniz kimi pandemiya dünyada davam edir. Son günlər ərzində Azərbaycanda da kifayət qədər yüksək yoluxma rəqəmləri açıqlanır hər gün və təbii ki, cəmiyyəti də bu vəziyyətlə bağlı suallar yaranır, suallar maraqlandırır və ona görə də operativ qərargahın bugünkü briefingində biz həm cari vəziyyət haqqında məlumat verəcəyik, eyni zamanda növbəti addımlar haqqında bildiyiniz kimi sentyabrın 1-dən yeni müəyyən məhdudiyyətlər tətbiq olunacaqdır. Həmin məhdudiyyətlərin həyata keçirilməsi, onların üzərində nəzarətin qurulması haqqında ətraflı məlumat veriləcək və eyni zamanda da sizin suallarınıza cavab verəcək. İlk olaraq mən istərdim sözü Yaqut xanımı verim. Yaqut xanım cari vəziyyət haqqında həm xəstəxanalarda, həm peyvənləşmə ilə bağlı bizə məlumat versin. Buyurun, Yaqut xanım. Çox sağ olun, Şahmar müəllim. Mən də hər kəsi salamlayıram və qısa şəkildə hal-hazırda olan epidemioloji vəziyyətin dəyərləndirməsini etmək istəyirəm. İlkin olaraq, ümumi dünyada olan vəziyyətə nəzər salsaq, biz görərik ki, 20 avqust tarixinə olan məlumatlara görə dünyada yeni koronavirus xəstəliyinə yoluxanların sayı 210 milyonu artıq keçmişdir və bu xəstəlik səbəbindən həyatını itirənlərin sayı isə 4 milyonu keçmişdir. Gündəlik yeni yoluxmaların sayı dünya üzrə 722 minə yaxın rəqəm olmuşdur. Hələ də ən çox yoluxma qeyd olunan ölkələrin içində Amerika Birləşmiş Ştatları, Hindistan və Braziliyanın adları çəkilir. Ümumi pandemiya başlayan dövrdən bugünə qədər. Azərbaycanda baş verən yoluxma sayılarını əlbəttə hamınız izləyirsiniz və bilirsiniz ki, son günlərdə kəskin surətdə artım müşahidə olunur və dünənki tarixə yeni yoluxma sayıları 3614 olmuşdur. Mən hər zamanki kimi yoluxma əmsalını qeyd etmək istəyirəm. Hər zaman vurğulayıram ki, bizim üçün önəmli olan yoluxma əmsalıdır və təəssüf ki, avqust ayının birində yoluxma əmsalımız 7%-ə yaxın idisə, bugün biz 23% yoluxma əmsalı görürük. Bu da 20 gün ərzində çox ciddi bir şəkildə artıma işarə edir. Bir şey də qeyd etmək istəyirəm. Hər kəsi maraqlandıran suallar da pandemiya xəstəxanaları ilə tip müəssisələri ilə əlaqəlidir. Bugünkü gündə hal-hazırda 18 pandemiya müəssisəsi fəaliyyət göstərir. Onlardan 11 müəssisə Bakı, Abşeron, Sumqayıt bölgəsinə əhatə edir. 7 müəssisə isə regionlarımızda yerləşir. Əlbəttə, ehtiyat tip müəssisələri mövcuddur. Mən qeyd etmək istəyirəm ki, xəstəliyin ən çox yayıldığı müddətdə və ehtiyac olduğu halda bizim respublikamızda 40-a yaxın pandemiya müəssisəsi fəaliyyət göstərirdi modul tipli xəstəxanalar daxil olmaqla. Lakin burada mən bir şeyi sizə xüsusən qeyd etmək istəyirəm. Slayda əgər diqqət etdirsəz, görərsiniz burada xəstəxanaya yerləşdirilən xəstələrin sayı göstərilir. Görərsiniz ki, avqust ayının birində xəstəxanalarda bizdə ümumi olaraq cəmi 808 xəstə var idisə, dünənki, bugünkü rəqəmlərimiz artıq 2458-i keçmişdir. Bu da yenə də qeyd etdiyim kimi, yoluxma əmsalında olduğu kimi çox sürətli bir artıma işarə edir və bu da onu göstərir ki, biz artıq çox ciddi şəkildə bu bütün qaydaların riayət olunmasına diqqət etməliyik və yenidən bu qaydalara qayıtmalıyıq. Çünki biz qeyd edirik, ehtiyat tip müəssisələrimiz mövcuddur, bəli, amma bu bizi rahatlaşdırmamalıdır. Çünki ehtiyat tip müəssisəsi nə deməkdir? Bu regionlarımızda xüsusən də rayon mərkəzi xəstəxanalardır. Biz regionlarda rayon mərkəzi xəstəxanalarını pandemiyaya görə bağlayıb, sadəcə COVID xəstələrini qəbul etdiyimiz zaman orada yaşayan əhalinin normal tibbi tələbatlarını ödəməkdə ciddi çətinliklər çəkirik. Bəzən bir regionun daxilində 2-3 qonşu rayonlarda pandemiya xəstəsi olanda o rayonların əhalisi özünə ehtiyacı olan tibbi xidmətə çatmaq üçün çox ciddi əziyyətlər çəkir. Buna görə də hər birimiz vətəndaş məsuliyyətimizi hiss etməliyik. Bütün ölkədə olan çarpayı fondunu sadəcə COVID üçün istifadə olunması çox doğru bir şey deyil. Bu, vətəndaşlarımızın başqa tibbi ehtiyaclarının, yəni
həll olunmasında ciddi problemlər yarada bilir. Eyni zamanda siz bilirsiniz ki, hər bir pandemiya xəstəxanası açıldığı zaman orada çalışacaq tibbi heyət var və tibb işçiləri var. Onların da, personalın da həm çaşmazlığı, həm yəni yorğunluğu, onlar artıq bir ildən yarımdır ki, bir ildən çoxdur ki, çox ciddi bir rejimdə çalışırlar. Öncə pandemiya müəssisələrində xəstə sayı azalandan sonra vaksinasiyaya çox ciddi şəkildə cəlb olunublar və fürsətdən istifadə edib mən bütün tibb işçilərimizi həqiqətən də minnətdarlığımı bildirmək istəyirəm. Mən vaksinasiya haqqında danışmaq istəyərdim. Qeyd etdiyimiz məsələləri həll etmək üçün biz nə edə bilərik? Bəli, xəstəlik artır və vətəndaş xəstəxanaya qospitalizasiya olunmasına ehtiyac duyur. Yəni, bu normaldır. Biz nə edə bilərik? Yenə də təkrarlayırıq. Hər bir xəstəliyin profilaktikası hər zaman onun müalicəsindən daha yaxşıdır. Yəni, əgər biz bugün vaksin vurdurmaqdan çəkiniriksə, biz bunu başa düşürük, qeyri-tibb işçiləridir, normal vətəndaşlarımız narahatdırlar, narahatçılıq keçirdirlər. Amma gəlin unutmayaq ki, bu sadəcə 0,5-0,6, 1 milliyə qədər olan bir məhlul olduğu halda xəstəliyə yoluxan bir insan, COVID-19 xəstəliyinə yoluxan bir insanın hansı problemlərlə üzləşəcəyini artıq biz hamımız çox yaxşı bilirik. Hansı çətinliklər, hansı dərman preparatları, antibiotiklar, antivirallar və s. və bir çox dərman preparatlarını qəbul etmək məcburiyyəti qarşısında qala bilir. Ona görə də biz burada hardan daha xeyir, daha çox xeyir gələ bilər bizə, onu çox ciddi şəkildə hər birimiz düşünməliyik. Məsələn, mən sizə bu statistikanı göstərmək istəyərdim. Vaksin mart ayından bugünə qədər yoluxan insanların arasında bir statistik araşdırma aparmışıq. Nəyə görə biz mart ayını seçmişik? Çünki yanvar ayı bizdə vaksinasiya başlayıb, 2 doza vaksini alıb, üstünə 14 günü gözləməkdə nəzərə alaraq biz belə bir statistikanı sizə təklif eləmək istəyirik. Bu statistika göstərir ki, o gündən bu günə yoluxmaların içində, yoluxan insanların içində 96%-ı peyvənd olunmayan insanlardır. Yəni, reanimasiya düşən, üzr istəyirəm, xəstələrin arasında. Çünki əsasən biz həmişə qeyd edirik ki, reanimasiya, yəni daha ciddi tibbi müdaxilə tələb edən xəstələr bizim üçün önəmlidir. Bu rəqəm 96% təşkil edir. Yəni, bu çox ciddi bir rəqəmdir. Bundan əlavə olaraq reanimasiya düşdü, daha da irəli ağırlaşma nə deməkdir? Süni tənəffüs aparatına qoşulmaq deməkdir. Bu çox ağır bir vəziyyətdir. Və burada da yenə də süni tənəffüs aparatına qoşulan xəstələrimizin arasında 97%-ı vaksin olunmayanlardır. Onlar vaksinasiya olunmayıblar. Və yenə də təəssüf ki, vəfat edən, bilirsiniz, hər gün biz vəfat edənlərin rəqəmlərini bildiririk və aşağı deyil bu rəqəmlərimiz. Vəfat edənlərin içində də 99% halda vaksinasiya olunmayan vətəndaşlarımız yəni aşkarlanır. Bu çox ciddi rəqəmlərdir. Növbəti slaydı xahiş eləyərdim. Və gəlin başqa bir tərəfdən baxaq eyni məsələyə. Vaksinasiya olunanlar. Bəli, biz ilk gündən bilirik ki, vaksinasiya 100%-lıq effektiv deyil. Bunu bütün şirkətlər də deyil, alimlər də deyil və heç bir zaman bu belə olmayıb. Burada çox individual insan immun sisteminin xüsusiyyətləri nəzərə alınır. Amma buna baxmayaraq, bugünkü gündə Azərbaycanda vaksinasiya olunmuş şəxslərin arasında, yəni sadəcə 0,6%-ında kritik bir vəziyyət yoluxma və yoluxma nəticəsində qospitalizasiyası müşahidə olunmuşdur. Bununla belə mən biraz dünyada baş verən vaksinasiyayla da əlaqəli bəzi mənə elə gəlir maraqlı məlumatları qeyd etmək istəyirəm. Çünki yenə deyirəm, normal vətəndaşlarda biraz qorxu hissi olur. Nəzərə alın ki, bugün bütün dünyada artıq 788 milyon doza COVID-19 xəstəliyinə qarşı vaksin vurulub. Və gəlin baxaq, hansı ölkələr daha çox vaksin vurulub. Bu da vurub. Yəni, bu da çox önəmlidir mən bildiyim, düşündüyüm qədər. Bu Amerika Birləşmiş Ştatlarıdır. Bu İsraildir. Bu Almaniyadır. Yəni, Avropa ölkələrdir.
Rusiyada və Türkiyədə 41%-də artıq 2 doza almış vətəndaşların faizi. Azərbaycanda bəzi rəqəmləri mən mətbuatda görürəm, düzgün qiymətləndirmirlər və bizim verdiyimiz ümumi doza sayını ki, biz qeyd edirik ki, 6 milyona yaxın doza vurmuşuq, onu əhalinin sayından faiz olaraq çıxardırlar. Bu doğru yanaşma deyil. Çünki 6 milyon ümumi vurulan dozadır. Amma bizə 2 dozanı qəbul etmiş vətəndaşlarımızın əmsalı lazımdır və bu əmsala baxdıqda 24% əhalimiz bugünkü gündə vaksinasiya olunmuş sayıla bilir. Yenə də fürsətdən istifadə edib vaksinasiya üçün müraciət edən bütün vətəndaşlarımıza təşəkkürümü bildirirəm. Eyni zamanda yanvar ayından bugünə qədər səyyar, stasionar, bütün vaksinasiya məntəqələrində vicdanla çalışan tip işçilərinə təşəkkürümü bildirirəm. Bununla bərabər qeyd etmək istəyirəm ki, bəzi xoşa gəlməz hərəkətləri edən tip işçiləri bizim əziyyət çəkən və vicdanla çalışan tip işçilərinin əməyinə heç bir kölgə sala bilməz. Sağ olsunlar. Çox sağ olun. Çox sağ olun, hörmətli Yaqut xanım. Çox önəmli rəqəmləri səsləndirdiniz. Yəni, verdiyiniz məlumata əsasən operativ qərargahın bugünə vəziyyətin nəzarət altında saxlanılması haqqında qərar var. Yəni, hər hansı bir əlavə sərtləşdirməyə, hər hansı əlavə məhdudiyyətləri getməyə bugün ehtiyac yoxdur. Bu nə ilə bağlıdır? İlk öncə, təbii ki, xəstələnlərin bizim səhiyyə sistemi tərəfindən kifayət qədər sayda qəbul olunması və müalicə olunması iqtidarında olmasıdır. Yəni, bu günləri təbii ki, təzyiq hiss olunur. Bu təzyiq haqqında Rəqud xanım dedi, həkimlərimiz də yorulur. Həkimlərimiz artıq 2 ilə yaxındır ki, məzuniyyətə də çıxmayıblar. Təbii ki, onlar üçün də bu ağırdır. Hal-hazırda, amma biz bu, deməli, xəstələnənlərin sayının öhdəsindən gələ bilirik. Amma bu, o demək deyil ki, əgər səhiyyə sistemi ciddi təzyiq altına düşməsə, biz məhdudiyyətlərə getməyəcəyik. Yəni, təbii ki, əgər biz hiss etsək ki, xəstəxanalarda dolma əmsalı çox yüksəkdir, həkimlər çatdıra bilmirlər və təbii ki, bu da daha çox ölümə səbəb olur, onda operativ qərargahda növbəti addımlarda məhdudlaşdırmalara gedilməsi müzakirə edilə bilər. Digər tərəfdən, pandemiyadan çıxış yolu haqqında dəfələrlə deyilibdir və bu çıxış yolu yalnız peyvəndlənmədir. Hamı özünü və əzlərini qorumaq üçün peyvəndlənməyə getməlidir. Və peyvəndin də təhlükəsiz və effektiv olması haqqında bugün məncə tam ətraflı məlumat verildi. Bu təhlükəsizliyi bilirsiniz ki, artıq 6 milyona yaxın doza vurulubdur və hər hansı bir fəsad yoxdur. Heç kəs də vaksina görə hansısa bir xəstəlik əmələ gəlməyib, hansısa bir problem əmələ gəlməyib. Və eyni zamanda da peyvənd işləyir. Peyvənd effektivdir. Bunu da biz rəqəmlərlə gördük. Biz peyvəndlənmə prosesinə başlayanda təbii ki, elmi məqalələrə, elmi işlərə əsaslanaraq bunu başlamışdıq və bütün dünya ölkələri də bunu edirdi. Amma təbii ki, əlimizdə rəqəmlər yox idi. Çünki bu peyvəndlənmə ilk olaraq başlamışdı. Amma artıq bizim əlimizdə olan rəqəmlərimiz, yəni bu rəqəmlər artıq nəzəriyyə deyil, artıq elmi məqalə deyil, bu konkret insanlardır və gördüyünüz kimi, 99% ölənlər vaksin olmayan insanlardır və vaksin olunanların arasında da yoluxma faizi cəmi 0,6%-dir. Yəni, vaksinin effektiv olması artıq heç kəsdə şübhə doğurmamalıdır və təhlükəsiz, eyni zamanda təhlükəs olması heç kəsdə artıq şübhə doğurmamalıdır və biz də artıq buna tam əminliklə deyə bilərik. Artıq bu nəzəriyyə deyil, artıq bu faktdır. Eyni zamanda burada bir neçə cinayət əməlləri olan, hansısa saxta pasportları verən, vaksin etməyib, əvəzində kağız verən həkimlər haqqında da danışıldı. Təəssüf ki, belələr var və bizdə də o göstərilən faizlarda o insanlar ki, hal-hazırda reanimasiyadadır, ağır vəziyyətdədir, lakin əlində COVID pasportu var.
vaksinasiya olunmuş kimidir. Bir neçə hallarda istintak əməliyyatları və sorğu sualdan sonra bəlli olubdur ki, həmin adamlar saxta COVID pasportla özlərini peyvənd olunmuş kimi təqdim ediblər, amma faktiki olaraq onlar peyvənd vurmayıblar. Və bu günləri onlar reanimasiyadadır, ağır vəziyyətdədir. Amma təsəvvür edin ki, insan özü öz əli ilə pul verib, saxta pasport alıb və bugün onun həyatı böyük bir təhlükə altındadır. Özü öz əli ilə. Təbii ki, bütün bunlar araşdırılır və mətbuatda da siz görürsünüz, müxtəlif səhiyyə tip məsələlərində cinayət işləri açılır, həm həkimlər, həm kiçik tibbi personaldan da insanlar tutulur və məsuliyyətə cəlb edilir. Bütün bunlar çox xoşa gəlməz məsələlərdir. Nəinki insanlar, nəinki öz həyatı ilə oynayırlar, öz yaxınlarının əzizlərinin təhlükə altına atırlar, həm də dövlətin siyasətində xələl gətirirlər, statistikanı pozurlar, yəni bütün hər tərəfli bu heç cür, belə deyək də, buna hansısa bir əsas gətirmək qeyri-mümkündür. Və təbii ki, bütün müvafiq dövlət orqanları bununla mübarizəni davam edəcəkdir və bütün belə həkimlər və kiçik tibbi personalları da buradan da biz bir daha xəbərdarlıq edirik ki, çox ciddi məsuliyyətə cəlb olunacaqlar. İndi isə mən istərdim qaydaların sentyabrın 1-dən sonra daha da sərtləşdirilməsi, müəyyən məhdudiyyətlərin artıq bəyan edilmişdi. Hansı məhdudiyyətlər bu? Deməli, sentyabrın 1-dən ticarət mərkəzlərində, ictimai yaşayış obyektlərində və mehmanxanalarda girişin yalnız COVID pasportla olmasıdır və eyni zamanda da ali təhsil müəssisələrində 18 yaşdan yuxarı olan tələbələrin COVID pasport olmadan dərslərə buraxılmaması tələbləridir. Və bunun necə həyata keçirəcəyi, ümumiyyətlə COVID pasport haqqında nə deməkdir COVID pasport və bunun nəzarəti necə qurulacaq, mən istərdim sözü Asan xidmətin rəhbəri Ülvi müəllimə verirəm. Buyurun, Ülvi müəllim. Təşəkkür edirəm, Şahmar müəllim. Artıq qeyd olunduğu kimi sentyabrın 1-dən bu məkanlara iri ticarət mərkəzləri, ictimai yaşı obyektləri, yəni kafe, restoran, şadlıq evləri və otellərdə vətəndaşların COVID pasportu yoxlanılacaq və ümumi tapşırığa əsasən bu prosesin operativ həyata keçirilməsi üçün Asan Xidmət tərəfindən xüsusi mobil tətbiq sistem hazırlanıbdır. Bu sistemdən bir istifadə edənlər var, bunlar həmin obyektlərin əməkdaşları olacaq, hansı ki onlara xüsusi video təlimat var, onlar təlimatlandırılacaqlar, bu sistemi necə istifadə edə bilərlər və çalışmışıq maksimum asan və istifadəçi yönümlü bir sistem olsun. Yəni, mobil tətbiqə xüsusi proqram yüklənir, o proqram vasitəsilə vətəndaşların COVID pasportu yoxlanılacaqdır. COVID pasport yoxlanılır həm vətəndaşın üzərində gəzdirdiyi COVID pasport kağız formasındadırsa, onun üzərindəki QR kod vasitəsilə, üzərində və yaxud da mobil telefonunda onun şəkli varsa, mobil telefonunda təqdim etməklə. Əgər bu, belə bir pasport üzərində yoxdursa, şəxsiyyət vəsiqəsi məlumatları vasitəsilə vətəndaş yoxlanılıb, dərhal əgər pasportu varsa, məkana buraxılacaqdır. Burada qeyd etdiyim kimi iki tərəf var. Vətəndaşları daha çox maraqlandıran tərəf COVID pasportla bağlıdır. Yəni, vətəndaşdan xüsusi bir prosedur tələb olunmur. Yalnız xahiş olunur ki, bu cür məkanlara gəldikdə COVID pasportları üzərlərində olsun. Bu, mobil telefonda da ola bilər, şəkil formasında və yaxud da kağız formada üzərlərində gəzdirə bilərlər. Əgər bu yoxdursa, şəxsiyyət vəsiqəsi məlumatlarının, yəni, ad soyad, ata adı və doğum tarixini qeyd etməklə, şəxsiyyət vəsiqəsində olan fin nömrəsini bildirməklə onun COVID pasportunun olub-olmamasını sistem yoxlayıb məlumat verə bilir. COVID pasportu dedikdə bu hər iki doza vurulduqdan sonra vətəndaşa həmin o tibb müəssisəsi tərəfindən verilən xüsusi bir sertifikatdır və bu həm İTəbib proqramında vətəndaşlar əldə edə bilər, həm MyGov platformasından, bunlar mobil tətbiqlərdir, çox rahat mobil tətbiq platformasından yükləyə bilərsiniz, hansı ki, hər birimizin orada məlumatları var COVID pasportu haqqında və bunları yükləyib telefonda üzərimizdə gəzdirməklə bu cür məkanlara rahat giriş imkanı əldə edə biləcəyik. Yeganə xaiş bu cür məkanlar üçün əvvəlcə
peyvənd olunmayanların peyvənd olunmasıdır. Olunanların isə bu pasportu üzərlərində gəzdirilməkdir. İkinci bir digər bir tərəf, istifadəçi tərəf, bunlar artıq həmin deməli obyektlərin səlahiyyətli şəxsləri, hansı ki onlara pasportun yoxlanması vəzifəsi veriləcəkdir. Onların icazə Gov.az portalında hər bir bu müəssisənin şəxsi kabineti var və orada biz bu mobil tətbiqdən istifadə qaydaları yerləşdirmişik, hansı ki oradan baxa bilərlər. Eyni zamanda onların e-mail və bizdə olan mobil nömrələrinə bu video təlimat SMS formasında, e-mail formasında göndəriləcəkdir. Əlavə də 9108 çağrı mərkəzi vasitəsilə bu obyektlərin sahiblərinin müxtəlif suallarına, əgər hər hansı bir problem yaranarsa, problemlərin həlli istiqamətində dəstək göstəriləcəkdir. Qeyd etdiyim kimi, sadə bir mexanizmdir, sadə bir prosedurdur. Vətəndaşlarımızdan xüsusi bir tələb yoxdur. Yalnız xahişimiz odur ki, bu cür məkanlara COVID pasportu ilə birgə gəlsinlər. Çox sağ olun. Çox sağ olun, Ülvi müəllim. Bu COVID pasportu haqqında məlumat idi. Yəni, hər istənilən formada, kağızda, telefonda, QR kod vasitəsilə və yaxud qeyd olunduğu kimi fin kod vasitəsilə də onu əldə etmək olar. Hər bir vətəndaş həmin o müəyyən edilmiş obyektlərə daxil olduqda COVID pasportunu təqdim etməlidir və bu nəzarət necə həyata keçiriləcəkdir, bu barədə mən xahiş edəcəm Elşad müəllim məlumat versin. Buyurun, Elşad müəllim. Sağ olun, təşəkkür edirik. Bu indiki şəraitdə koronavirus infeksiyasının kütləvi yayılmasının qarşısının alınması məqsədi ilə nəzərdə tutulan tədbirlərin icra olunması dövlətin, dövlət nümayəndələrinin işi yox, hər bir vətəndaşın işi gündəlik həyat tərzi olmalıdır. Və diqqət etsizsə, bugünkü brifingdə heç bir məhdudiyyətdən söhbət getmədi və qaydalar qüvvədə saxlanılır və bu qaydaların hər biri vətəndaş yönümlüdür və vətəndaşın mövcud tələbləri, vətəndaşın istəkləri, eləcə də əgər nəzərə alsaq ki, qarşıdan tədrisli ilə bağlı dərslər başlayacaq və xüsusən bu məsələlərdə artıq ötən ildən bilirsiniz, tədris dayanıb və tədrisin əyani formada davam etdirilməsi üçün hər bir vətəndaş bu məsələdə diqqətli və məsuliyyətli olmalıdır. Və çalışaq ki, tələbələr, tələbə adı qazanan gənclərimiz bu təhsillərini davam etdirə bilsinlər. Və heç nəyi, heç bir məsələdə güzəştə getməməliyik. Və dövlətin, dövlət qurumlarının işini ağırlaşdırmaq, əlavə problemlər yaratmaq məsələlərində diqqətli və məsuliyyətli olmalıyıq. Və xüsusən nəzarət, profilaktik tədbirlər necə keçiriləcək, necə təşkil olunacaq, bununla bağlı ümumi məlumat vermək istəyirəm ki, birisi toy, nişan, ad günü, digər şənlik mərasimlərinin təşkili və keçirilməsində yaradılmış monitoring qrupları Daxili İşlər Nazirliyi, Qida Təhlükəsizliyi Agentliyi, eləcə də İqtisadiyyat Nazirliyi yanında veci xidməti fəaliyyətinə icazə verilən sahələrdə bu monitoringləri həyata keçirdilər. Və bu monitoringlər bu gün də davam etdirilir və bu nəzərdə tutulan yumşalma tədbirlərindən bu gün hər hansı bir məhdudiyyət tətbiq olunmadığına görə bu monitoringlər işlərini, qruplar işlərini davam etdirəcəklər. Bir neçə rəqəmi sadalamaq istəyirəm. Kifayət qədər ciddi rəqəmlər var. İyul ayının birindən bugünə qədər nəzərdə tutulan qurulmuş o monitoring qrupları tərəfindən Respublika ərazisində 4865 toy şənliyinin monitoringi həyata keçirilib. Və bu monitoringlərdə nələr müşahidə etdik? Vəziyyət o qədər də ürəkaçan olmadı. Azalma, dəyişmələr olsa da, amma ümumi vəziyyət ağır olaraq qaldı. Müəyyən sahibkarlıq subyektləri, müəyyən vətəndaşlar bu norma və qaydalara etinasız yanaşmaları müşahidə edildi. 38 nəfər bu dövr ərzində həbs edilib. 2366 nəfər 211-ci maddəyə müvafiq olaraq inzibati tənbih tədbiri barəsində tətbiq olunub. 27 nəfər barəsində materiallar baxılması üçün məhkəməyə göndərilib. Eləcə də 31 nəfər cinayət məcəlləsinin müvafiq maddəsi ilə 139-1-ci maddəsinə uyğun olaraq barələrində cinayət işi başlanılıb.
Və xüsusən bir məsələyə diqqət çəkim ki, monitorinqlər keçirilən ünvanlarda, yəni fəaliyyətinə icazə verən restoran ictimai yaşı obyektlərində 46.899 nəfər COVID pasportu olmadan həmin məclislərdə iştiraka çalışıb və bunun qarşısı monitoring qrupları tərəfindən alınaraq həmin şəxslər məclislərə buraxılmayıblar. Və nəzərə alsaq ki, bu 46.899 nəfərin içərisində aktiv COVID xəstələri olub və potensial virus daşıyıcıları olub və sağlamlığı riskli olan şəxslər olub. Və bu vəziyyətin nə qədər ağır olması bu rəqəmlərdən görünür. Və ona görə də bu insanların sıx toplaşdığı, yoluxma riskinin yüksək olduğu ünvanlar nəzərə alınaraq müvafiq siyahı və qərarla təsdiq olunub və bununla bağlı xüsusilə təhsil müəssisələrindəki əyani tədris başlayacaq. Bu monitoring qruplarına əlavə olaraq Təhsil Nazirliyinin nümayəndələri cəlb olunacaq. Daxili İşlər Nazirliyi ərazi üzrə rayon icra hakimiyyətinin nümayəndələri, eləcə də müvafiq təşkilatların nümayəndələri dəvət olunacaq ki, bu monitoringlər birbaşa həyata keçirilsin və diqqətə çatdıraq ki, hansısa formada, yəni iri ticarət mərkəzlərində isə beynəlxalq təcrübə əsas götürülməklə bütün ticarət obyektlərinin qarşısına, iri ticarət obyektlərinin qarşısına dövlət nümayəndələri, polis qoyulması nəzərdə tutulmur. Yalnız bu iş tapşırılacaq həmin sahibkarlıq subyektlərinin rəhbərlərinə və onlar öz müəyyən etdiyi yoxlayıcıları həmin ünvanlarda, qapılarda, giriş-çıxışlarda qoymaqla həmin ünvanlara daxil olan şəxslərin COVID pasportunun olub-olmaması yoxlanılacaqdır. Və monitoring qrupları isə həmin ünvanlara qəfləti birbaşa və müxtəlif formalarda monitoringlər həyata keçirəcəklər iri ticarət mərkəzlərində və əgər orada hansısa formada, hansısa vətəndaş COVID pasportu olmadan həmin iri ticarət mərkəzlərinə daxil olubsa, yoxlayıcını yayındırıb daxil olubsa və orada aşkarlanırsa, burada məsuliyyət birbaşa o məsuliyyətsiz edib həmin obyektə daxil olan şəxsin üzərinə yox, həmin obyekt rəhbərliyinin üzərinə düşür. Və qanunla Azərbaycan Respublikasının İnzibati Xətalar Məcəlləsinə müvafiq olaraq 211-ci maddənin birinci hissəsinə uyğun olaraq həmin şəxs barəsində müvafiq inzibati tənbih tədbirləri görüləcək. Maddənin normasını xatırlatmaq istəyirəm. Epidemiya əleyhinə rejimin sanitariya, geni, karantin rejimlərinin pozulmasına görə fiziki şəxslər 200 manatdan 400 manata dək, vəzifəli şəxslər 4000 manatdan 5000 manata dək, yaxud işin hallarına görə xətanı törədənin şəxsiyyəti nəzərə alınmaqla bir aylıq həbs tədbiri, eləcə də hüquqi şəxslər 5000 manatdan 11000 manata dək miqdarda pul cəriməsi nəzərdə tutulub. Və bunu xahiş edirik ki, xüsusi olaraq sahibkarlıq subyektlərinə, iri ticarət mərkəzlərinin, rəhbərlərinin diqqətinə çatdırılır ki, bu məsələdə diqqətli və məsuliyyətli olsunlar. Xüsusilə bir məsələni də qeyd etmək istəyirəm ki, bu monitoring qruplarında xidmətə cəlb olunan polis əməkdaşları həm xidməti geyimdə olacaqlar, eləcə də günün ayrı-ayrı saatlarında həm də mülki geyimdə həmin monitoring qruplarının tərkibində qəfləti yoxlamalar həyata keçiriləcək və obyekt rəhbərləri eləcə də bu təhsil müəssisələrinə də aiddir. Bilməyəcək ki, bura daxil olan polisdir, yoxsa mülki şəxsdir. Yəni, onu da müvafiq qaydada yoxlamadan keçib həmin obyektə daxil olub, orada mövcud vəziyyətin, normanın necə aparıldığına nəzarət edəcəklər. Və bu, xüsusilə burada da əlavəmiz var ki, əyani tədrislə bağlı təhsil müəssisələrində tədrisə cəlb olunan tələbələr hansısa formada universitet və təhsil müəssisəsinin içərisinə daxil olarsa yoxlamadan COVID pasportu olmasa, yəni 18 yaşından yuxarı şəxslərdən söhbət gedir. Onların hansısa formada inzibati məsuliyyətə cəlb olunması nəzərdə tutulmur. Ancaq bu məsuliyyəti həmin təhsil müəssisəsinin rəhbərliyi və yoxlayıcılar daşıyacaq, qanunvericiyə uyğun da müvafiq tədbir görüləcək. Bir nüansı da qeyd edeyim və biləsiniz ki, o əsasən ticarət mərkəzlərində daha çox
qayda pozuntusu halları müşahidə olunur və orada sahibkarlıq subyektləri, eləcə də digər fəaliyyətinə icazə verilən restoran, ictimai yaşa obyektlərin rəhbərləri bilsinlər ki, qanunvericiliyə uyğun olaraq əgər normanın pozulması aşkarlanarsa və xəbərdarlıqdan onunla barəsində görülən qanunverici tədbirinə nəticə çıxarmamışdırsa, Azərbaycan Respublikasının qanunvericiliyinə uyğun olaraq həmin müəssisə, təşkilat, sahibkarlıq subyekti, yəni hansı ki orada vətəndaşların çox sıx olduğu və infeksiya riski olan ünvanların rəhbərləri bilsinlər ki, həmin obyektin, ünvanın fəaliyyətinin dayandırılması, eləcə də qanunvericidə müəyyən olunmuş normada ağır cəzaların həyata keçirilməsi nəzərdə tutulur. Və bu tədbirlərin hər biri üçün vətəndaşlarımız ayıq, sayıq olmalı. Xüsusilə tələbələrimizi sosial şəbəkələrdə aktiv olmağa çağırırıq və hansısa bir formada dövləti, polisi, əlaqədar təşkilatları məlumatlandırsınlar, diqqətimizə çatdırsınlar ki, harda etinasızlıq var. Çünki o tələbə illərlə valideynlər əziyyət çəkib onun oxunması üçün çalışıblar və o ən böyük arzusudur ki, o tələbə olsun və tələbə adını qazanıb. O tələbəni o dərslərdən ölkənin gələcəyimiz üçün, cəmiyyətin gələcəyi üçün məhrum etməyək. Hər birimizdən asıldır və xüsusilə əlavə edeyim ki, burada hansısa formada fəaliyyətinə icazə verilən sahələrdə aktiv koronavirus xəstələri aşkarlanarsa, burada cinayət norması artıq işə düşür, cinayət qanunvericiliyinə uyğun olaraq həmin şəxslər cinayət məsuliyyətinə cəlb olunurlar və müşahidə edək, baxaq, bu müddət ərzində nələr baş verdi. O adamlar bu günləri koronavirusdan dünyasını dəyişdi ki, onlar dövlətin tətbiq etdiyi məhdudiyyət tədbirlərinə etinasız yanaşdı, ironiyayla yanaşdı. Və hər birimiz bu ölkənin probleminə çevrilmiş bu bəladan xilas olmaq üçün cəmiyyətin hər bir üzvünü norma və qaydalara əməl etməyə çağırırıq. Xüsusilə daha çox problemlər müşahidə olunan yer ictimai nəqliyyatdır ki, bu ictimai nəqliyyatda tibbi maskalardan istifadə edilməməsi halı yaxud düzgün edilməməsi halları var. Ancaq xüsusi bir nüans var ki, Bakı metropolitenində bu iş çox yüksək səviyyədə qurulub. Polis və metropoliten işçiləri tərəfindən işin yaxşı nəticəsidir ki, orada hansısa formada koronavirus xəstəsi aşkarlanmır. Artıq koronavirus xəstələri o ünvanlara, yəni metro ciddi mühafizə və nəzarətdə saxlanıldığına görə o şəxslər həmin ünvanlara getməkdən çəkinirlər. Və görünür ki, deməli, həlli var, deməli, mümkündür. Və bu vətəndaşlara da diqqətinə çatdırırıq ki, ictimai nəqliyyatda, avtobuslarda xüsusilə aktiv koronavirus xəstələri o avtobuslara minməsinlər və özlərini digər şəxslərin həyat və sağlamlığına etinasız yanaşmasınlar. Eləcə də daşıyıcı şirkətlərə müraciət edirik ki, avtobus sürücülərini hər gün təlimatlandırsınlar, tibbi maskadan, sosial məsafənin gözlənilməsi ilə bağlı normalara əməl etsinlər. Əgər nəzər alsaq ki, növbəti aydan artıq paytaxt ərazisində yüklənmə yaranacaq, tələbələrin Bakıya gəlişi gözlənilir, bu əlavə hərəkət intensivliyində müəyyən formada sıxlıq yarada bilər. Paytaxtın mərkəzi küçələrində, universitetlərin ətrafında, təhsil müəssisələrinin ətrafında sıxlıq yaranacaqdır. Ona görə bu norma və qaydalara ciddi əməl edilməlidir və cəmiyyətin arzu etdiyi hansı norma varsa və dünyada hansı qabaqcıl normalar varsa, bugün bu normalar Azərbaycanda tətbiq olunur. Bütün tədbirlərin əgər məqsədinə baxsaz, mahiyyətinə baxsaz, bugün dövlətin ali məqsədi vətəndaşın layiqli həyat səviyyəsinin təmin edilməsidir. Və bu layiqli həyat səviyyəsinin təmin edilməsində vətəndaş da, sahibkarlıq subyekti də, yəni hüquqi və fiziki şəxslər də öz töhfəsini verməlidirlər və bu tədbirlərin həyata keçirilməsində daha effektiv icrasında hər bir vətəndaşın köməyi arzu olunandır. Özünü, yaxınlarını bu virus bəlasından qorunmasında müəyyən olunan normalara ciddi əməl edilməsinə səfərbər etməlidir. Təşəkkür edirəm. Çox sağ olun, Elşad müəllim. Verdiyiniz məlumata görə minnətdaram. Burada bir neçə rəqəm səsləndirildi. Doğrudan da dəhşətli rəqəmlərdir. 46.899 nəfər COVID pasportu olmadan toy mərasimlərinə gediblər.
aralarında da aktiv xəstələr oldu. Yani siz təsəvvür edirsiniz, hansısa bir insan bilə-bilə ki, o aktiv xəstədir, yoluxduran bir insandır və hansısa ailə şənliyinə, ən yaxın, ən əziz, doğma insanları olan yerə, aqsaqqallar, arbiçəklər olan yerə gedir və orada insanları yoluxdurur və bir həftədən sonra onların içində vəfat edən insanlar olur. Yani bunu qatillikdən başqa bir şey deyil. Yani bu qədər də məsuliyyətsiz olar mı? Ona görə mən də qoşuluram deyilən sözlərə Daxili İşlər Nazirliyi tərəfindən daha ciddi, daha sərt formada mövcud qaydalar həyata keçiriləcək və nəzarəti qurulacaq. Amma eyni zamanda hamımız bilməliyik ki, bu birgə bir məsuliyyətdir. Yəni, hər bir vətəndaş özü öz attığı addımları məsuliyyətlə yanaşsa, biz çox qısa müddətdə bu vaksinasiyanın bərabər bu vəziyyətdən çıxmağa, yəni normala qayıtmağa imkanımız olacaqdır. Yəni, bu günləri 4000-dən çox yoluxma halı olaraq bizim xəstəxanalarda hələ də ciddi təzyiqin olmamasının yeganə səbəbi peyvəndləmədir. Əhalinin 24% cəmi 24% peyvəndlənib, amma biz artıq bunu hiss edirik ki, 4000 yoluxma ilə bərabər bizim hələ də ciddi təzyiqimiz yoxdur xəstəxanalarda. Yəni, bu özü özlüyündə çox böyük bir göstəricidir. Yəni, biz o 24%-i ən azı 60%-a qaldıra bilsək, demək olar ki, Azərbaycanda pandemiya bitəcəkdir. Ona görə bir daha peyvəndlənməyə dair hamınızı, özünüzü və əzizlərinizi peyvəndlənməyə çağırıram. İndi isə sual-cavab hissəsinə keçək. Buyurun, kimin sualı vardırsa, qulaq asırıq. Sağ olun. Teleqraf Media Group, Aysel Azad. İlk sualım Yaqut xanımadır. Peyvəndləmə haqqında danışdıq maraqlıdır. Ölkəmizdə 4 növ vaksin tətbiq olunur. Bu vaksinlər arasında təsir gücünü ölçmək üçün hər hansısa bir statistika aparılıbmı? Çünki vətəndaşlar arasında peyvəndlərə qarşı bir növ güvənsizliyi var, xüsusilə də Sinovac vaksininə qarşı. Eyni zamanda biz Delta ştammı gələndə böyük bir səsküy doğurmuşdu. Delta ştammı ilə bağlı statistika aparmışsınızmı? Reanimasiyada yerləşənlər arasında hər hansısa bir rəqəm varmı? Eyni zamanda vaksinin təsir gücü ilə əlaqədar? İkinci sualım isə Şahmar müəllim yaxud da Elşad müəllim cavab versin. Qeyd etdik ki, sentyabr ayından etibarən Bakıda sıxlıq müşahidə olunacaq. Bu, bir ilə yaxındır tətbiq olunan həftə sonu ictimai nəqliyyatın fəaliyyətinə təsir göstərə biləcəkmi? Bu qadağanın aradan qalxma ehtimalı varmı? Ümumiyyətlə, hansı səbəbi də aradan qaldırılır? Bakıdakı yoluxma halı statistikası aparılıbmış ki, bu göstərici nəzərə alınır? Təşəkkür edirəm. Çox sağ olun. Sualınıza görə təşəkkür edirəm. Əlbəttə, hal-hazırda siz qeyd etdiyiniz kimi 4 növ vaksin bizdə istifadə olunur. Hər bir vaksin preparatının effektivliyi onun istehsalçısı tərəfindən o vaksin preparatı təsdiq olunduğu, Ümumdünya Səhiyyə Təşkilatına təqdim olunduğu zamandan məlumdur və bu bütün ictimaiyyətə də elan olunub, yəni bu rəqəmlər heç bir zaman gizli saxlanılmayıb. Siz bildiyiniz kimi Sinovac vaksinini də biz ilk yəni əldə etdiyimiz zaman Türkiyədən ciddi şəkildə araşdırmalar aparılmışdı və məhz Türkiyədə aparılmış 3-cü faz araşdırmaların sayəsində məlum 83%-a yaxın effektivliyi bu vaksinin təsdiq olunmuşdu. Eyni zamanda mən xüsusən qeyd etmək istəyirəm ki, əgər Ümumdünya Səhiyyə Təşkilatı hansısa bir vaksininin istifadəsinə, təcili istifadəsinə icazə, razılıq verirsə, bu artıq o deməkdir ki, onun effektivliyi qoyulan tələblərə uyğundur. Mən artıq çıxışım zamanında qeyd etdim. Heç bir vaksinin bugünə qədər istifadə olunan, tarixdə də istifadə olunan, uşaqların vaksinasiya cədvəlində olan vaksinlər, heç bir vaksinlərin effektivliyi 100% olmur. Hər zaman orada bəlli bir faiz nisbət olur. Bugün də bizim Azərbaycanda istifadə etdiyimiz vaksinlərin effektivliyi faizi Ümumdünya Səhiyyə Təşkilatının qoyduğu standartlara uyğundur və bilirsiniz ki, Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən də o vaksinlərin istifadəsinə icazə verilmişdir. Və delta ştamı ilə əlaqəli qeyd etmək istəyirəm. Biz delta ştamının sekvenləşmə metodu ilə Azərbaycanda aşkarlandığı zaman mətbuata məlumat vermişdik.
Virus infeksiyalarında mutasiyalar baş verdiği zaman bu yeni proses değil de bu bütün virus infeksiyalarına, xüsusən də kəskin respirator xəstəliklərə səbəb olan infeksiyalarda bu aşkarlandığı zaman bu adətən mövsümü xarakter daşıyır. Yəni delta ştamı dediyimiz, yəni xüsusi sürətlə yayılan bir ştam olduğundan biz onu Azərbaycanda aşkarlayandan sonra biz artıq epidemioloji olaraq bilirik ki, hal-hazırda respublikamızda yayılan ştam delta ştamdır. Bir şey də qeyd eləyək ki, delta ştamın belə deyək, xəstəliyin aparılmasında, kliniki olaraq müalicəsində, yanaşmasında heç bir fərqi olmadığı üçün hər bir xəstənin məhz bu delta ştamıdır ya alfa ştamıdır təyin olunmasında kliniki əhəmiyyət yoxdur. Bizim üçün xəstənin klinik vəziyyəti önəmlidir. Yəni xəstəlik ağır gedişatdımı ya yüngül gedişatdımı. Amma elmi və epidemioloji olaraq bəli biz düşünürük ki, hal-hazırda Azərbaycanda yayılan ştam əksər hallarda bu məhz delta ştamıdır və məhz delta ştamının səbəb olub ki, belə surətli şəkildə bizdə kəskin bir artış müşahidə olundu. Çox sağ olun, Yavuz xanım. Son rəqəmlər bu delta ştamı ilə bağlı tədqiqat olmuşdu və tədqiqat göstərdi ki, 94% Azərbaycanda yayılan ştam delta ştamıdır. Və Yaqut xanım dediyi kimi də məhz buna görə də sürət kəskin artıbdır. Delta ştamının digər ştamlardan fərqi ondan ibarətdir ki, o daha çox yoluxdurucudur və 30%-dən çox yoluxdurucu artır və ona görə də bu sürətlə yayılır. Ona görə yəni maskaların taxılmasını bir daha məhz delta ştamının belə sürətlə yoluxma yaymağına görə maskanın taxılması çox önəmlidir. O ki, qaldı həftə sonu nəqliyyatla bağlı, bildiyiniz kimi əsas məqsəd, həftə sonu nəqliyyatın məhdudlaşdırılmasının əsas məqsədi aktivliyin aşağı salınmasıdır. Yəni, biz nə qədər çox aktivlik artırsa, artıq bu empirikdir, yəni biz bunu rəqəmlərdə, statistikada görürük, aktivlik artan kimi yoluxma sayı da kəskin artır. Ona görə həftə sonu nəqliyyatın bağlı saxlanılmasının əsas səbəbi həmin aktivliyin aşağı saxlanılmasıdır. O ki, qaldı sentyabra, təbii ki, sentyabrın əvvəlinə qədər hələ vaxt var, sentyabrın ortalarında hansısa epidemioloji vəziyyətdən asılı olaraq hər hansı bir bununla bağlı da qərar qəbul oluna bilər. Amma hələlik bu barədə müzakirələr aparılmır. Eşad müəllim. Bu marketlərlə bağlı diqqətə çatdırım ki, yəni xırda tutumlu ticarət obyektlərində hansısa formada COVID pasportu, immunitet sertifikatı tələb olunmur. Yalnız Nazirlər Kabinetinin qərarında aydın vurgulanıb, ticarət və ictimai yaşa sahəsi üzrə, yəni bu sahələrdə çalışan şəxslər mütləq qayda vaksinasiyadan keçməlidir. Ümumən bir məsələni diqqətə çatdıraq ki, bu sentyabr ayının birindən birinci doza, oktyabr ayının birindən ikinci doza ilə bağlı müəyyən olunan normalar onu göstərir ki, yəni vətəndaş ölkə ərazisində sərbəst hərəkət etmək istəyirsə, o vaksinasiyadan keçməlidir. Yəni vaksinasiyadan keçən vətəndaş heç bir məhdudiyyətlə qarşılaşmır. Bu həm onun sağlamlığını qoruyur, həm də onu qanunu, hüquq normasından, yəni cəza tədbirindən qoruyur. O qaydanı pozacağı təqdirdə o cəzalanmır. Çünki vaksinasiyadan keçib. Ancaq qaldı ki, digər sualda metroda indiki vəziyyətə görə epidemioloji vəziyyəti sabitdir, risk təhlükəsi yoxdur və hazırda metropoliteyinə giriş sərbəstdir və heç bir vaksinasiyayla bağlı sənəd tələb olunmur. Ancaq metropolitenin işçiləri və ərazidə xidmət edən polis əməkdaşları, eləcə də metropoliten polis əməkdaşları tərəfindən vaxtaşırı və seçmə yollarla müxtəlif vaxtlarda əvvəlcədən müəyyən olunmuş normaya uyğun olmayan formada seçim əsasında yoxlamalar aparılır. Metropoliten işçiləri tərəfindən hərarətin yoxlanması, eləcə də aktiv koronavirus xəstələri ilə bağlı fakt aşkarlanarsa, məlumat daxil olarsa, həmin şəxslərin metrodan
kənarlaşdırılması eləcə də əməlin tərkibinə görə barəsində qanunverici uyğun tədbir görülür. Metroda vəziyyətin stabil olması, epidemioloji vəziyyətin normaya uyğun olması, orada nəzarət tədbirləri özü cəmiyyətə nə isə çatdırmalıdır. Yəni, aydın məntiq ortaya çıxır ki, burada həm canlı yoxlama, yəni hərarətin ölçülməsi, eləcə də vizual baxış, eləcə də biometrik kameralar vasitəsilə hərəkət iştirakçılarına, yəni metro sərnişinlərinin ümumi hərəkətdən nəzarət olunur. Ona görə orada bu qayda və normalara ciddi əməl olunur və koronavirus xəstələri də indiyə qədər olan məlumata görə bir nəfər də olsun metroda aşılanmayıb. Çünki bilirlər ki, ciddi yoxlama var. Təşəkkür edirəm. Çox sağ olun, Şərman. Buyurun. Yeni Müsavat Media Group, Afaq Miraiq. Son günlər hansı vaksinin daha etibarlı olması ilə bağlı məsələlər müzakirə olunur əsasən əhali arasında və Koronavakın belə deyək, qoruyuculuğu, yəni koronavirusa yoluxanların əksəriyyətinə Koronavak vaksinin təsirsiz olduğu aşkara çıxıb. Bir yaxınlarda Sinovac şirkəti də bildirdi ki, yəni qərara gəlindi ki, Delta ştamına qoruyuculuğu aşağı olduğu üçün Pfizer peyvəndi vurulacaq bu ölkədə. Yəni hər iki doza Koronavak qəbulundan sonra Pfizer peyvəndində vurulması qərara alınıb. Bəs bizdə necə? Yəni bizdə də koronavirusa yoluxanların əksəriyyəti bildirdilər ki, Koronavak vaksini vurulsa da hələ də yəni ağır keçirirlər xəstəliyi. İkinci sualım isə 12-15 yaş arasında uşaqların vaksinasiyasına bağlıdır. Yəni məktəblər sentyabrdan açılacaq və sual olunur ki, əsasən uşaqların yoluxmaması üçün yəni peyvənd vurula bilərmi və əsasən bizdə bu peyvənd olacaqmı, təmin olunacaqmı? Yəni yetərincə bizdə peyvənd varmı? Təşəkkür edirəm. Çox sağ olun sualınıza görə. Deməli, mən artıq Sinovac şirkətinin istehsal etdiyi Koronavak vaksininin effektivliyi haqqında məlumat vermişdim, amma yenə təkrarlayıram. Bu çox effektiv bir vaksindir. Ənənəvi formada hazırlanmış bir vaksindir. İnaktivasiya olunmuşdu və tam təhlükəsizdir. Biz artıq öz statistikamızı bugün sizlə paylaşdıq. Mənə elə gəlir ki, bu yetəri qədər informativ bir məlumat idi və qeyd edək ki, əksəriyyət kütləvi halda Azərbaycanda vurulan vaksinlər məhz Sinovac şirkətinin istehsal etdiyi Koronavak vaksinləridir. Eyni zamanda biz hər zaman vurğulamışıq, Azərbaycanda Pfizer vaksini də var, AstraZeneca vaksini də var, Sputnik V vaksini də var. Bütün informasiya mediada var, mövcuddur, yəni istədiyiniz vaksini seçə bilərsiniz və vurdura bilərsiniz. Amma sizin qeyd etdiyiniz Koronavak effektiv deyil, ona görə Pfizer vurulur, üçüncü doza. Bu tamamilə yanlış bir yanaşmadır. Xeyr, ona görə o tövsiyə olunmur. Bu vaksinlər fərqli platformalarda hazırlanmış bir vaksinlərdir və fərqli təsir mexanizmlərinə, fərqli hüceyrə səviyyəsində təsir mexanizmlərinə malikdirlər. Bu baxımdan tövsiyə olunur ki, iki doza Koronavak alandan sonra mən bayaq qeyd etdiyim kimi immunitetin müddətini daha da uzatmaq, daha da müddətini daha da qüvvətləndirmək üçün Pfizer-ı tövsiyədir. Bu sadəcə bir tövsiyədir və burada bir məlumat olaraq sizinlə paylaşmaq istəyirəm. Şəxsən mən özüm 3-cü booster doza Koronavak vaksinimi artıq vurdurmuşam. Yəni bu mənim şəxsi bir seçimim və qərarım olub, amma bir çox tibb işçilərimiz də Pfizer vaksinini 3-cü dozu kimi vurdurublar. Yəni burada seçim sərbəstdir. Hər kəs istədiyi vaksini seçib vurdura bilər, amma yenə qeyd edirəm, bu heç bir halda Koronavak vaksininin effektiv olmadığını yəni işarə etmir. Uşaqlar. Uşaqlar barəsində biz bu məsələni çox ciddi şəkildə izləyirik, amma bugünkü gündə rəsmi olaraq vaksin istehsalçıları tərəfindən bu uşaq qruplarında vaksinlərin istifadə olunması hələ tam şəkildə elan olunmayıb. Bəli, araşdırmalar aparılır, bəzi ölkələrdə başlanılıb və biz bunu bir neçə dəfə Səhiyyə Nazirliyində də Təbib və ETS-in iştirakı ilə müzakirə etmişik. Hələ ki, bu müzakirə səviyyəsində olduğu üçün bizdə bu düşünülmür. Tam şəkildə təsdiqlənəndən sonra, beynəlxalq təşkilatlar tərəfindən də təsdiqlənəndən sonra bu haqda yəqin ki, müzakirələr olunacaq və ictimaiyyətə məlumat veriləcək. Burada mən bir əlavə eləmək istərdim ki, 18 yaşa qədər olan uşaqlara hal-hazırda
vaksinasiya tövsiyə olunmur, amma eyni zamanda hansısa bir ağır digər xəstəlikləri olan və risk qrupuna daxil olan 18 yaşına qədər olan vətəndaşlara biz tövsiyə edərdik ki, müvafiq poliklinikalarına müraciət etsinlər və əgər həkimin göstərişi ilə o deməli tövsiyə olunursa vaksinasiya edə bilər. Buyurun. Son iki sualı yəqin ki, qəbul edək və bitirək. Buyurun. Baku TV Nərmin Aydın qızı. Yumuşalmadan sonra fəaliyyətini bərpa etməyən çox az sahələr var ki, bunlardan biri də teatr və kinoteatrlardır. Ümumiyyətlə, COVID pasportu ilə mümkündürmü teatrların və kinoteatrların fəaliyyətinin bərpası və asan xidmətlərə də girişdə COVID pasportu istənilirmi və yaxud istəniləcəyimi? Təşəkkürlər. Çox sağ olun. O, çox az məhdudiyyətlərdən olan, bəli, teatr və kinoteatr və konsert zallarının fəaliyyəti hələlik məhduddur. Epidemioloji vəziyyət bir balaca düzələndən sonra yəqin ki, həmin o deməli məsələlərin də fəaliyyətinin bərpa olunması mümkün ola biləcəkdir. Amma hələlik hal-hazırda bu məsələyə baxılın. Buyurun. Asan xidmətlə bağlı, yəni belə bir tələb yoxdur. Covid pasportu tələb olunmur, çünki asan xidmətdə vətəndaşlara zəruri olan sənədlərin verilməsi xidməti təşkil olunur və orada hər hansı bir ilkin şərt yoxdur. Amma sizin sualınızın bir fürsət olaraq qiymətləndirib vətəndaşlarımıza çatdırmaq istəyirik. Son dövrlər bu cür Covid pasportu olacaq, tələb olunacaq deyə kütləvi bir axın var asan xidmət mərkəzində. Bunun özü də epidemioloji vəziyyəti gərginləşdirən bir amildir. Asan xidmətin özünə xidmətlərin alınması üçün elektron növbə sistemi var. Hər bir şəxs öz telefonuna bunu yükləyib, gəlməmişdən öncə növbə götürə bilər və hər bir vətəndaşdan xahiş edirik ki, həm zamanlarına qənaət etsinlər, həm əlavə resurslar itirmədən, həm də bu cür risklər yaşamasınlar deyə qabaqçadan növbə götürməklə istənilən asan xidmətdə öz xidmətlərini alsınlar. Çox sağ olun. Çox sağ olun. Real TV Dəryanur, çox qısa istəyərim ki, sualıma cavab alım. Birincisi, bu Azərbaycandan çıxarkən test veririk. Bəziləri deyir ki, bu testə ehtiyac yoxdur, bəziləri deyir, vermək lazımdır. Bu suala cavab istəyərdim alaq və bir peyvəndlə bağlı sosial şəbəkələrdə müzakirələr var idi ki, Pfizer peyvəndinə yarı-yarı vurulur. Bəziləri ilə hesab edirdi ki, bir nəfəri iki peyvənd vurulur. Buna da çox istəyərdik açıqlama gətirəsin ki, bu necə olur bu proses? Çox sağ olun. Çox sağ olun. Azərbaycandan çıxışda xarici ölkəyə getdikdə iki tələb var. Birincisi Azərbaycanın öz tələbidir, ikincisi isə getdiyi ölkənin tələbidir. Əgər getdiyi ölkənin Əgər Azərbaycan vətəndaşı ölkədən çıxırsa və peyvənd olunubsa, ona PCR testə ehtiyac yoxdur. Əgər peyvəndi yoxdursa, onun PCR testinə ehtiyacı var. Amma eyni zamanda, əgər qəbul edən ölkə PCR testi tələb edirsə, onda istəyir vaksinasiya olunan, istəyir olmayan mütləq qaydada PCR testi əldə etməlidir. Çünki qəbul edən ölkə onu qəbul etməyəcək. Amma əgər qəbul edən ölkədə PCR test tələb olunmursa və insan peyvənd olunubsa, ona PCR test verməyə ehtiyac yoxdur. Sualınıza görə təşəkkür edirəm və məlumat vermək istəyirəm ki, bəzi peyvəndlərin, yəni Azərbaycana gətirilən peyvəndlər 1 dozalıq ampulalardadır, bəzi peyvəndlər 6 dozalıq ampulalardadır. Bu istehsalçının, yəni istehsal belə olunur, hətta AstraZeneca isə 10 nəfərlikdir. Yəni burada heç bir narahatçılığa səbəb yoxdur. Bütün vaksinlər paylanılmamışdan qabaq, həm təbib tərəfindən, həm Səhiyyə Nazirliyi tərəfindən mütləq olaraq təlimatlar göndərilir. Təhvil təslim olduğu zamanda mütləq olaraq bir neçə dəfə vurğulanır bu. Sinovac vaksini öncələr Azərbaycana daxil olanda bir nəfərlik dozalardaydı. Sonra isə daha effektiv və tez çatdırılması üçün iki nəfərlik yəni dozalar, ampulalarda dozalar bizə daxil olmağa başladı. Yenə vurğuluyuram, bununla əlaqəli heç bir narahatçılığımız olmasın. Biz dəfələrlə və çox diqqətlə bunun təlimatlarını veririk və tibb işçilərimiz də vaksinasiyada iştirak edən tibb işçilərimiz hamısı mütləq olaraq təlimat alırlar, sonra işə buraxılırlar. Yəni fərqli-fərqli ampulalar var və bu da normaldır. Bu hər zaman belə olur. Son sual.
Buyurun. ARB kanalından Aynürə. Sualım Randevugova saytı ilə bağlıdır. Bəzən vətəndaşlar Randevugovazdan qeydiyyatdan keçdikləri halda xəstəxananın qarşısında sıxlıq yaşanır və növbədə dayanmağa məcbur olurlar. Ümumiyyətlə, bu sıxlığın səbəbi nədir? Saytda qeydiyyatdan keçirik, bizə vaxtı, yeri seçmə imkanı verilir, amma sıxlıqla qarşılaşırıq. İkinci sualım, məktəblərdə bir də bağçalarda valideynlərdən COVID-19 pasportunun tələb olması ilə bağlıdır. Ümumiyyətlə, məktəb və yaxud da bağça rəhbərliyi valideynlərdən belə bir istəkdə çıxış eləyə bilərmi? Təşəkkür edirəm. İkinci suala mən cavab verim. Belə bir tələb yoxdur. Valideynlərdən hər hansı bir peyvənlənmə tələb olunmur. Birinci sualına bağlı buyurun, yavrum. Mən sadəcə fikir bildirim, bu biraz tibbi sual deyil. Mən düşünürəm ki, burada vətəndaşların randevu götürmədən tibb müəssisəsinə müraciət etməsi bu problemi yaradır. Biz də bu şikayətlərlə çox tez-tez rastlaşırıq. Burada randevu götürüb gəlib və gözləmə məcburiyyətində olan şəxslər əlbəttə tam şəkildə haqlıdırlar. Bizim də tibbi olaraq istədiyimiz odur ki, vətəndaşlar randevu ilə gəlsinlər ki, tibb müəssisələrində kütləvilik yaranmasın. Çünki hal-hazırda ölkəmizdə yeni yoluxmaların sayı artdığı üçün hər bir şəkildə kütləviliyin yaranması xəstəliyin yayılma riski artırır. Amma təəssüf ki, biz vətəndaşlara bu tərəfdən yəni baskı edə bilmərik, təzyiq göstərə bilmərik. Amma bizim tövsiyəmiz, xayişimiz odur ki, öncədən onlayn randevu götürsünlər və tibb müəssisələrimizə də tələbimiz odur ki, randevu götürmüş vətəndaşlarımıza öncəlik yəni olmalıdır mütləq. Çox sağ olun. Namınıza minnətdaram. Bir daha İstərdim qeyd edəm ki, Azərbaycanda pandemiyla mübarizə davam edir. Təbii ki, möhtərəm Cənab Prezidentin bilavasitə nəzarəti altında hörmətli birinci vice prezidentimiz Mervan xanımın gündəlik nəzarəti ilə Azərbaycanda yetərincə həm maliyyə tərəfdən, həm dəva, dərman, vaksin tərəfindən bütün nə mümkündürsə artıq edilibdir. Azərbaycanda 10 mindən çox COVID xəstəxanalarında yataqlarımız vardı. Bilirsiniz ki, qısa müddətdə müvafiq göstərişlərə uyğun olaraq modul xəstəxanaları açılıb. Azərbaycana dünyada bütün tanınmış peyvəndlərin gətirilməsi təmin olunubdur. Yəni, hökumət tərəfindən, dövlət tərəfindən kifayət qədər böyük işlər görülübdür və bu günləri bu bizim hamımızın, bütün cəmiyyətimizin belə deyək, mübarizəsidir və burada hamımızın bir olub, birgə olub bu pandemiya ilə mübarizəni davam etmək üçün peyvəndlənməyə getməyimizə ehtiyac var. Yəni, artıq hər şey öz əlimizdədir. Əgər biz istəyiriksə normal həyata qısa müddətdə qayıdaq, deməli, özümüz, əzizlərimiz, hamımız vaksinasiyadan keçməliyik və pandemiya bununla da son qoyulacaqdır. Sentyabrın birindən isə mən hamınızı çağırıram, o vaxta qədər artıq peyvənd sertifikatını əldə edəsiniz telefonunuzda, kağızda ki, bu sertifikatla istədiyiniz yerlərə, burada Eşad mənim qeyd etdiyi kimi, kim vaksinasiya edib peyvənd sertifikatı əlində varsa, onun üçün heç bir məhdudiyyət yoxdur. Bütün hər yerə tam sərbəst, azad gedə biləcəkdir. Hamınıza uğurlar arzu edirəm. Çox sağ olun. Ümid edirəm ki, cəmiyyəti maraqlandıran bütün suallara bu günləri cavab verə bildik. Sağ olun.